Evdə çoxlu heyvan saxlayın. Bu heyvanlar şeytanın başını qatır və uşaqlara şeytanın zərər yetirməsindən qoruyur. Xüsusilə də göyərçin, toyuq və keçi saxlamaq da belədir. Cinlərin balaları onlarla oynayır. Beləliklə onlar uşaqlardan əl çəkirlər. Evdə göyərçin saxlamaq müstəhəbdir və tək qalan adamlar üçün yaxşıdır. Əgər bir evdə göyərçin olarsa, o evin əhlinə cinlərin zərəri yetişməz. Göyərçin hər dəfə qanad çalanda şeytanların nifrətinə və onların qaçmalarına səbəb olur. İmam Sadıq əleyhissalamın evində gözəl məlahətli bir göyərçin vardı və o çox oxuyardı. Həzrəti deyərdi ki, o göyərçin İmam Hüseyn əleyhissalamın düşmənlərinə qarqış edir. Başqa bir hədisdə ravi deyir, o həzrəti evində olan göyərçinlərə öz şərafətli əlləri ilə çörək qırıntısı hazırlayardı. Məhəmməd İbni Kəramətdən nəql edirlər ki, deyir, bir gün İmam Hüseyn Kazım əleyhissalamın hüzuruna getdim. O həzrətin evində bir cüt göyərçin gördüm. Erkək göyərçinin rəngi yaşıl idi və ağ xalları var idi. Dişi göyərçin isə rəngi qara idi. Həzrət onlar üçün çörək ovurdu. Buyurdu, bunlar gecələr hərəkət edirlər və mənim munisimdirlər. Gecələr hər dəfə qanat çalanda evə girmiş cin və şeytanları qovurlar. Hədisdə gəlib ki, ev göyərçinləri və yahu göyərçinləri Allahı çox zikr edir. Əhl-i beyti sevir və ev sahibi üçün Allah sizə bərəkət versin deyə dua edir.